Buyur aşık. Gəndi aşık. İlk öncə hər kəs salamlayıram, gözəl mənsublarımızı salamlayıram, musiqiçilərimizi salamlayıram. Müəllim, sizə təşəkkür edirəm ki, bizim kimi gəncləri dəstəkləyirsiniz. Sən qoğalsan, he, qoğal var, he, belə qəşək barəcə qoğal, şirin qoğalsan. Hə? Nə oxuyasan? Mən bu gün Muğan Gəralısı. Mən də buradan salamlayıram Ələmdar babanı. Bəh, bəh, bunun babası gözəl şair. Gəlib bunları baba, baba nəvə bir gün efirə çağıram. Babası 1-5-6 kitab müəllifidir, şair Ələmdar. Bəs nə? Buyur. Verin görüm oynayabilir mi Şirvan aşkına kim oyna görüm bir ritim bir oyna. Ezan bu bab balezan maşallah. Biraz da ətdən, nə bilim, qaymaqdan, nə bilim, o qədər bir yağlı tikələrdən yiyib ki, maşallah, uğurlar. Gecəyləş, çox gözəl. Təşəkkürümü bildirirəm.